Ukraynada Azərbaycana məxsus beynəlxalq yük daşımalarını həyata keçirən sürücülərin təxliyəsinə başlanılıb. İlkin olaraq ötən gün Odessa şəhərindən Moldovaya 6 yük maşınının keçidi təmin edilib. Bugün də təxminən bir o qədər nəqliyyat vasitəsinin həmin istiqamətə doğru hərəkət edəcəyi gözlənilir. Yanacaq problemi ilə üzləşən sürücülərin bu məsələsi də öz həllini tapıb, onlara yanacaq verilib və hazırda digər istiqamətlər üzrə, xüsusən də Xarkov və Kiyev ətrafında cəmləşən sürücülərin də təxliyəsi ilə bağlı Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi, Dövlət Avtomobil Nəqliyyatı Xidməti və ABAD olaraq aidiyyatı qurumlarla danışıqlar aparılır. Yəqin ki, yaxın günlərdə də biz onların keçidini təmin edəcəyik. Qeyd edək ki, ötən gün Ukraynanın Xarkov şəhərinin atəşə tutulması nəticəsində 3 azərbaycanlı sürücü xəsarət alıb. Xoşbəxtlikdən onların həyatı üçün təhlükə yoxdur. Onlardan biri ambulator müayinə edilib, ikisi isə hazırda Xarkov şəhər mərkəzi xəstəxanasında müalicə alır.